Bəli, Afrika mənşəli, daha sürətli yoluxdurma qabiliyyətinə malik omikron ştamına görə artıq bəzi ölkələrdə məhdudiyyətlər tətbiq edilir, məcburiyyətdən karantin rejimi sərtləşdirilir. Amma bütün bunların fonunda alimlər hesab edir ki, hər şey onların proqnozlaşdırdıqları kimi getsə, bu il koronavirus pandemiyasının sonu ola bilər. Bəs dünyanın yeni ştamla bağlı həyəcan yaşadığı bir vaxtda elm adamları bu nikbin proqnozu nə ilə əsaslandırır? Bu suala əməkdaşlarımız cavab axtarıb. Ölkəmizdə koronavirusun mutasiyaya uğrayan yeni növü olan omikrona yoluxma faktı hələ ki qeydə alınmayıb. Bu, sevindirici xəbərdir. Amma narahat edici məqam odur ki, bir sıra ölkələr omikron ştamına görə məhdudiyyətlər tətbiq etməyə başlayıb. Qonşu İran omikron ştamı ilə mübarizə tədbirləri çərçivəsində Fransa, Böyük Britaniya, Danimarka və Norveç kimi ölkələrin vətəndaşlarına İrana girişi qadağan edib. Həmin ölkələrin vətəndaşları İranın hava limanlarından tranzit uçuşlar üçün də istifadə edə bilməz. Fransada da yeni qaydalar tətbiq edilib. Belə ki, omikron ştamı ilə əlaqədar yanvardan etibarən həftənin ən azı 3-4 günü məcburi distant iş rejimi tətbiq ediləcək. Kafe və barlarda ayaq üstə yemək yemək və içmək qadağan olunacaq. Şəhər mərkəzlərində, küçələrdə maska taxmaq məcburi olacaq. Şotlandiya, Uels və Şimali İrlandiyada da koronavirusla bağlı yeni məhdudiyyətlər qüvvəyə minib. Terapevt Nahid Məmmədov bildirir ki, COVID-19 ilə bağlı bugün dünyada ciddi tədqiqatlar aparılır və hər bir ştamın peyda olmasından sonra dünya tibb ictimaiyyəti yeni mutasiya ilə bağlı dərhal araşdırmalara başlayır. Araşdırmaların nəticəsi isə bir mənalıdır. Sərhədyanı ölkələrdə biz omikron ştamının yayılmasını müşahidə edirik və bu məhz bu ştamın Azərbaycanda da yayılması mümkündür və ola bilər. Amma biz özümüzü istənilən halda qorumalıyıq ki, bu ştam bizi narahat etməsin. Hazırda booster doza ki var, artıq biz onu əlavə doza və yaxud da ki, yəni cüzləndirici doza kimi qərar qəbul etmiş oluruq. Bu booster dozanı, üçüncü dozanı artıq almış insanlar məhz sübut olunub ki, omikrona qarşı da qoruyuculuq qabiliyyəti vardır. Avropada bir çox alimlər elmi məqalələrlə çıxış edərək bildirirlər ki, bu il pandemiya başa çata bilər. Bəs görəsən, Avropanın yenidən qapandığı bir məqamda bu cür nikbin proqnozlar nə qədər əsaslıdır? Həkim infeksionist Adil Qeybullanın bu suala çox maraqlı elmi cavabı var. Omikron ştamı düşünülür ki, immunodefisit olan, yəni çox güman ki, HIV virusu daşıyıcılarında, onların bədəndə uzun müddət qaldığına görə çox saylı mutasiyalar uğrayıb və təxminən 32 mutasiya qeyd edilir. Artıq ştamın delta və başqa əvvəlki ştamlara nisbətən zəifləməsini göstərir və bu zəifləmə tədricən ştamların virulentliyinin zəifləməsi və pandemiyanın sonuna işarədir. Yəni, ümid verici məqam budur. İstənilən halda ehtiyatı əldən vermək olmaz. Unutmamalıyıq ki, koronavirusun bütün ştamlarına qarşı mübarizədə 3 qızıl qayda daim effektlidir. Ara məsafəsi, qapalı məkanlarda tibbi maskalardan və eləcə də dezinfeksiya vasitələrindən istifadə. Bütün bunlarla yanaşı, lazımı dozada peyvəndlərin qəbulu isə ətrafınızda etibarlı müdafiənin olacağını düşünməyə əsas verir. Əkbər Əlizadə, Yunus Əhmədli, Vüqar Bektaş, ATV Xəbər.